Azərbaycan gimnastları Estoniyanın Tartu şəhərində keçirilmiş beynəlxalq Miss Valensina turnirində uğurla çıxış ediblər. Marina Durunda şəxsi hesabda 3 qızıl medala layiq görülüb. Belə ki, idmançımız halqa lent və topuz tapışırıqlarının öhdəsindən hamıdan yaxşı gəlib. Həmçinin böyüklərdən ibarət komandamız finalda qalib gələrək ikinci yerə layiq görülüb. Juniorlar üzrə finalda Jalə Piriyeva halqa ilə çıxış edib və qızıl medal qazanıb. Züleyxa İsmailova isə topuzla çıxışına görə ikinci yerə layiq görülüb. Pərvanə Rəymova, Elmin Laçınov, Azərtac.